bir qərara gəldik ki, elə məhz Çingiz müəllimi onlara bambaşqa bir tərəfdən təqdim edək. Odur ki, xoş gəlmişsiniz Çingiz müəllim. Mən Çingiz Əhmədov uzun müddətdən sonra ATV Magazin onlarladır. Artist uzun zamandır haralardaydı belə? O niyə görünmürdü? Çoxdan da gör kəsmirsən deyirsən. Hə, kəsmirəm. Varam, Vüqar. Əvvəla mən bütün ATV-nin tamaşaçılarını salamlayıram. O cümlədən sənə minnətdaram. Bilirsən, mən səni çox istəyirəm. Buradan belə deyirsən, gedir başqa cür yazırlar, eləyirlər da. Bu işin içində baş ağrı ağardmışam zarafat deyir. 35 ilini səhnəyə, 20 ilini isə aparıcılığa həsr edən Çingiz müəllimin yerini deyəsən oğlu tutub. Hə, özü də sizin kanalda, ATV kanalında, bəli. Vicdan haqqı serialı. Hadisə yerindən də qorxudan qaçdım. Gəlməyimizə bir ay qalmış. Polis nə qədər sorğu-sual eləsə də Nərmin mənim adımı vermədi. Yumor tərəfi yoxdur onun. Təbii ki, yumor tərəfi yoxdur, amma bilirsən o rus dillidir. Yəni, yaxşı replər yazır. Amma əməkdar artist oğlunun aktor olması üçün elə də səy göstərməyib. Məşhurlaşması üçün kiminsə qapısını döyməyib. İndi sən təsəvvürlə gələn ki, orta məktəbi mənim qızım da, oğlum da oxuyub qutarana qədər 11-ci sinifdə biliblər ki, mənim uşağımdır. Aktyorun şəxsi həyatına ara verib keçirik şov-biznes söhbətlərinə. Biz şov-biznesdən sual verdik, əməkdar artist isə yeni yerli filmləri daşqalaq elədi. O peşəkarlar ki, var, yoxdur. İndi gəl açıq danışaqda, Vüqar. İki dənə, üç dənə neyəsə çəkilirlər, atdan düşürlər efirlərdə ki, bu, sizin ATV magazində, başqa yerlərdə məsələn, biz film çəkmişik, biz belə deyib. Mən şəxsən baxıram ki, o adamlar ki, danışır, biz film çəkmişik. Mən artıq bilirəm, o film haracan gedəcək və haracan da dayanacaq. Paxışqa haradasa buraxacaq və dayanacaq. Çingiz müəllimin bu sözlərinə şo əhli yaxşı-yaxşı qulaq assın. Mən yola vermirəm. Mən səhnənin tozunu dolduram, səhnədə tərliyirəm də. Səhnə mənim həyatımdır. Bana deyən də, o səhnən böyüdür. Sən axı məsələ burasındır ki, balaca sən axı sən. Zarafat deyir, mən biz Çingizəm də 10 yaşından 72-ci ildə bir televiziyada böyümüşəm. Xırda verilişlərdən, xırda replikalar vermişəm. Təbii ki, görürsən ki, hansı bir məclisdə oturmuşsansa, içki içib, falan eləyib, onu haradasa yola vermək olar ki, deyirsən, içkilid də, səhər o da aylandı, zəng yerib ki, bağışda da dünən hərəkətlərimi görəm. Peşəkarlığın yoxluğundan şikayət edən Çingiz Əhmədov, xalq artisti, yumor sənətinin əvəzsiz nümayəndəsi Hacı Baba Bağırovla olan xatirələrini də dilə gətirir. Mən bir kanal var idi, həftə içi 5 gün verilişim var idi. Və bir gün dedilər Hacı Babanı çağır. Mən bunu yığdım, dedim Hacı, xoş gördük, nə var, nə var, çinə, necəsən, nə var, dedim Hacı mən. Mən verilişimə baxırsan, anıq baxmıram, əla verilişdir, ləzzət edirəm. Dedim, gəl də mənim verilişimə. Dedi, Çingiz, bir şərtlə gəlirəm. Dedim, nə şərtdir? Dedi, sən qayıt teatra, mən gəlirəm sənə verilişimə. O, faşıdur, matıdur, nədir ona deyinək? Mənim eşiyə iştahım yoxdur. Yeməyə də, içməyə də, gezməyə də. Əməkdar artist zamanda onu yenidən, musiqili komediya teatrına qaytaran, xalqın artistinin səs yazısını indiyənə qədər telefonda saxlayır. Sən özün də artıq musiqili komediya teatrının aktyorusan. Çox sağ olasın mən. Özü də çox bu yaxında inşallah filmer olacaq. Yəni, sən teatrda işləməlisən, sən mən bunu təhrif üçün demirəm. Bu da əməkdar artist, sevilən aktyor və aparıcı Çingiz Əhmədovun ATV Magazin onlarla özəl sujəti.